Hər vaxtınız xeyir. A paraleldəsiniz. Yaxın 40 dəqiqə ərzində həmsöhbətiniz mən olacağam. Qonağımız Azərbaycan Respublikası Milli Məclisinin deputatı, Gənc Millət Vəkilimiz Könül Nurullayevadır. Hoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm. Hoş gününüz olsun. Necəsiz? Özünüzü necə hiss edirsiniz? Şükürlər olsun, hər şey yaxşıdır. Çalışırıq, pozitiv əhval-ruhiyyəmizi saxlaq, qoruyaq. İnsanlarımıza çağırış eləyirik. Bəli. Hə, əlbəttə ki, ə, indiki dövrdə bilirsiz, hamımızın rahat eləyən ümumi bir mövzu var. Bəli. Koronavirus pandemiyası ilə mübarizə mövzusu və artıq ə, ay olar deyə deyə bilərik ki, biz bu istiqamətdə çalışırıq, bir dövlət olaraq da bu istiqamətdə çalışırıq və artıq dövlətimiz tərəfindən bildiyiniz kimi qabaqlayıcı tədbirlər həyata Həni. keçirilir. Nazirlər kabineti yanında operativ qərargah yaradılmışdır və bundan əlavə əlbəttə ki, koronavirusla mübarizə dəstək fondu dövlət başçımız tərəfindən təsis olunmuşdur Həni. və bu baxımdan da Azərbaycan da ümumiyyətlə makroiqtisadi sabitliyə, ölkədəki məşğulluq məsələlərinin həll nə ümiyyətlə sahibkarlıq subyektlərindən bağlı ə, onlara deymiş ə, zərərin aradan qaldırılması və s. insanlara yardım etməyə məqsədi ilə dövlət başçımız tərəfindən 2.5 milyard vəsait sayı. və bədə ayrılmışdı və ə, bu ə, İlk öncə insanlarımızı və xüsusilə muzda çalışan insanlarımızı ə, düşünərək ə, həyata keçirilən ə, sosial ə, paket ə, açıqlanmışdır. Ə, ümumiyyətlə ə, vergi güzəştləri, imtiyazları bəlim. və ə, tətil proqramları, ə, bank kreditlərinin dondurulması istiqamətində ə, tədbirlər planı hazırlanır və ə, yaxın günlərdə də açıqlanacaq. Ə, və mən, eee, bilirsiniz, nazirlər kabinet tərəfindən gündəlik olaraq insanlarımıza karantin tədbirləri ilə, karantin tədbirləri ilə bağlı məsələlər qaldırılır və onların fikrinə çatdırılır. Biz insanlarımıza müraciət edirik, bir eee, belə deyək bir millət vəkili olaraq əlbəttə ki hərəmiz bir rayonu bir ərazini təmsil edirik amma ümumi Azərbaycan xalqına müraciət edirik və xahiş edirik ki bu qaydalara riayət etsinlər Ə, qısa bir ə, zaman çərçivəsində biz bir az səbirli olmalıyıq, təmkinli olmalıyıq və ə, inanınız ki, bu qaydalara riayət etsək, məsuliyyətli olsaq, vidanəlik nümayiş etdirməsək, Bəli, əlbəttə tamam, ki, tez bir razim. zamanda bu beladan qurtula biləcəyik. Də, ə, həm rəy olmalıyıq. Həm Bəli. rəy olmalıyıq. Mən çıxışlarımda qeyd eləyirəm ki, həm rəylik, birlik, məsuliyyət ə, bizim yeganə nicat yolumuzdur. Eyni zamanda həm çıxış yolumuzdur, həm də ə, xalq olaraq cəmiyyət olaraq araq bizim sözün əsl mənasında sınağa davamlılığımızın mənci əyani sübutudur ki, Ümxanım. Siz də xunduz koronavirusla bağlı həyata keçirilən tədbirlər, Azərbaycan Respublikası cənab İlham Əliyev tərəfindən həyata Bəla. keçirilən addımların xalq tərəfindən dəstəklənməsindən və xalqımızın adekvat reaksiyasından. Təbii ki, birik həmrəyik və çalışırıq ki, hər birimiz çalışmalıyıq ki, karantin müddəti və bizə verilən bu vaxtdan dəyərlilik istifadə edək ki, həm özümüzü, həm ailəmizi, həm əzizlərimizi, həm də ən əsası cəmiyyətimizi qoruyaq. E, Proqramda irəli gələn bir neçə detallar var ki, 65 yaş üzəri Doğru. insanlarımıza bilirəm ki, baş çəkirsiniz. Millət vəkil olaraq tərəfinizdən müxtəlif aksiyalar təşkil olunur. Mən istərdim ki, bununla bağlı bir az söhbət edək. Daha sonra tamaşaçıların suallarını cavablandırar. Olar Ə bilirsiz, mən qısa olaraq məlumat vermək istərdim Buyur. ki, biz artıq bir 2 həftədən çoxdur, 3 həftəyə yaxındır ki, biz deputat qərargahında çağrı mərkəzi Həy. yaratmışıq və işçi qrupu yaratmışıq, qaynar xətt mövcuddur. Hı -hı. Əlbəttə mən öz dairəmdə olan seçicilərə Nizami rayonunu təmsil edirəm. Onlara xidmət göstərirəm, onların qulluğunda durmağa çalışırıq yüzlərlə müraciətlər, zənglər daxil olur. Yardım istəyənlər olur. Dərman problemi ilə üzləşən insanlarımız olur. Və s. müxtəlif məsələlərlə bağlı müraciətlər daxil olur və bu çağırı mərkəzi aktiv şəkildə, yəni operativ şəkildə bu problemlərin həllinə çalışır. Əlbəttə ki, biz ilk gündən belə deyək, elan etdik ki, düzdür, dövlətimizin siyasəti olaraq 65 yaşdan yuxarı insanlara, xal yaşlı insanlara yardım etmək ilk öncə bizim hamımızın qarşısında duran əsas belə deyək, işlərdən biri olmalıdır. Çünki bu yaş kateqoriyası insanlar risk qrupuna Bəli, daxildir. daxildir. Baxmayaraq ki mən bizim çox hörmətli birinci vitse prezidentimiz Mehriban xanımın son xalqa olan müraciətindən bir sitat gətirmək istərdim. Çox gözəl qeyd etmişdir ki, üm dünyə səhiyyə təşkilatı dünyadan daxil olan ə, məlumatlar əsasında gündəlik olaraq ə, belə deyək ə, məlumatları yeniləyir Bəli. və ə, artıq son məlumatlar onu göstərir ki, ə, virusla ə, mübarizə ə, tədbirləri yəni situativ xarakter daşıyır və ə, buna əsasən artıq ə, belə deyək biz məlumatlanmışıq ki, təkcə 65-dən yuxarı yox, təkcə ahald yaşlı olan insanlar yox, bütün yaş kateqoriyası ları risk qrupuna daxildir. Bəli. Bu o, deməkdir ki, biz e, sığortalanmamışıq. Yəni e, insanlar yaşından asılı olmayaraq e, hamsı bu məsələyə daha ciddi yanaşmalıdırlar. Bəlkə də təhlükə ilə e, üzləşdilər və ona görə yalnız yaşlı insanlar yox, bu baxımdan biz də bir e, çağırı mərkəzi olaraq deyib qərarğah olaraq e, öz e, yardımımızı yalnız e, yaşlı insanlara yox, eyni zamanda ehtiyacı olan bütün ehtiyacı yaş kateqoriyalarına, yəni e, tənha analar, yardıma ehtiyacı olan, çox belə deyək, hazırda ərzaq ərzağa ehtiyacı olan və ya hər hansı bir yardıma, bəlelərdən daxil olan insanlara daxil olmaqla insanlara daxil <laughs> hamıya yardım göstərməyə çalışırıq. Əlbəttə ki, bəzən sui-istifadə halları da olur, olur amma bəli. biz çalışırıq ki, araşdıraq, öyrənək və həqiqətən ehtiyacı olan ailədirsə, gücümüz çatən qədər biz ona yardım etməyə çalışırıq. Ərzaq payı göndər dərman ləvazimatları göndəririk tapılmayan dərmanları Hansı şəkildə tapıb bilirsiz, sərhədlər bağlıdır. Bəli. Müəyyən problemlər yaranıb, ə, tapıb bəyə əvəzliyib ə, başqa bir dərmanlarla, yəni həkimlərlə məsləhət təşir edir danışırıq, ə, kömək edirik bu istiqamətdə. Və gigiyenik vasitələrlə, təmizləyici vasitələrlə təmin edirik. Dezinfeksiya bilirsiz, Bilir, rayonumuzda bəli, icra hakimiyyəti var. tərəfindən də çox gözəl ə, iş aparılır. Ə, amma müəyyən ə, insanlar tərəfindən belə deyək, bir ürəklərindən indiki vəziyyət it el hər hansı bir yerin ikinci dəfə dezinfeksiya olunması istəyə keçirsə onu da belə təmin edirik ki, Yen insanların də insanlar rahat olsun, olsun tamam bəli, rahat rəzim. olsun və bu istiqamətdə çalışırıq. Hmm. Bu belə deyək, bizim gərarəgahın mərkəzindəki yaratdığımız çağrı mərkəzinin əsas iş prinsipidir amma siz aksiyalara toxundunuz, layihələrə? Bəli, mən e, artıq bir neçə biz e, layihəyə start vermişik. E, əsas layihələr haqqında qısa məlumat vermək istərdim. E, bu yaxınlarda Mədəniyyət Nazirliyi ilə bir yerdə, Mədəniyyət Nazirliyinin həyata keçirdiyi e, belə deyək, e, yaradıcılığı evdə öyrən, özünü kəşf et və bacarıqlarınla tanın ə layihəsinə qoşularaq ilk olaraq biz bu layihəyə qoşulduq və ə, mən ə, Nizami rayon sakinləri üçün belə bir şərait yaratdım ki, onlar evdə ə, olmaqla belədir. Bu layihədən bəhrələnməklə, bilirsiniz, bu ə, həm yaradıcılıqla məşğul ola bilərlər, ə, eyni ə, zamanda məhsərlik keçə bilərlər. Eyni zamanda əlbəttə ki, onun bir qarşılığı olacaq. Qalib gələn ə, ilk üçlüyə biz pul mükafatı verəcəyik, hədiyyələr verəcəyik və biz tərəfindən sertifikatda təqdim, təqdim olunacaq. Ə, bu layihə müxtəlif sənəd növlərini ə, belə deyək, özündə ehtiva edir. Bura biz rəqsdir, qiraayətdir, oyma işləridir, xalçaçılıqdır, toxumadır və s. yəni insanlar Mədəniyyət Nazirliyinin səhifəsində bizim sənətkarlar tərəfindən evdə videolar çəkilir. Onlar Mədəniyyət Nazirliyinin səhifəsinə yerləşdirilir. Sakinlərimizə bir daha müraciət edirəm. Onlar həmin videolara baxaraq, o videolardan belə deyək, qaynaqlanaraq özləri evdə bir 5 dəqiqəlik e, yaratdıqları sənət əsərinin ə videolar çəkirlər və çəkirlər və, çəkildir çəkildir və ondan size. sonra artıq onlar öz səhifəsində yerləşdirirlər Hı. həmin videonu. Ən çox səs toplayan video sonda biz tərəfindən mükafatlandırılır. Yəni bu sosial yönümlü bir layihədir. Hə. Yenə də məqsəd bu 2 ay ərzində insanların fikrini həm pozitivə köklənmək, həm də ki bir-bir eş alədə yenə də oradan bir maddi Tamamdır, ə, dəstək, dəstək alıb, videonun maddi tərəfdən, də. tərəfdən dəstəy almış olacaq. İkinci bir layihəyə biz start verdi. Bu günlərdə bilirsiz ki, hamımızı narahat edən ikinci bir məsələ var. Qan bankında bizim talassemiya və hemofiliya xəstəliyindən əziyyət çəkən uşaqlarımızın, insanların qan çatışmamazlığı ilə üzləşməsi. Hı -hı. Bunun da səbəbi bəllidir. Bəli, bu virusdan əlaqədar olaraq insanlarımızı evdə qal çağırışını etmişik. Hı -hı. İnsanlar evə belə deyək, evdə olmalıdılar və xəstəxanaya getməyə çəkinirlər. Düşünürlər ki, özlərini təhlükəyə atmış ola bilərlər. Bundan əlavə qan bankının da müəyyən fəaliyyətinə məhdudiyyətlər qoyulub. Hı -hı. Onlar da insanları evdə artıq ziyarət edə bilməzlər çünki ə bu virusun yayılma təhlükəsini ə, belə deyək genişləndirə bilər. Bu baxımdan ə, bu problemin də aradan qaldırılması üçün, yəni biz öz tərəfimizdən kiçik də olsa, zərirə qədər də olsa bizim əgər bir töhfəmiz ola bilərsə və bu işə biz bir layihə start verdik, aksiya start verdik və bir donor iki həyat aksiyasını başlamaşıq. Artıq ə, bir neçə gündür ki, düz mən yenə də Nizami rayonunun sakinlərinə ə, ünvanlamışdım, amma inanırsınız ki Azərbaycanın hər bir nöqtəsindən e, biz e, zənglər Bəli, zənglər alırıq, iştirak etmək istəyir. Bizim işimiz nədir? Bu aksiyada Biz bu işi tam olaraq koordinasiya edirik. İnsanları evdən nəqliyyatla gedib götürürük, nəqliyyatla təmin edirik. Onları gigiyenik vasitələrlə, əlcək, maska, spirtlə təmin edirik. Qan bankına çatdırırıq. Yəni. Onları bir könüllü müşayiət eləyir. Onlar qanı verirlər. Qanı verdikdən sonra yenidən onları evlərinə geri qaytarırıq. Yəni biz bütün bu işi təşkil edirik və çalışırıq ki, onların həm sağlamlığının, təhlükəsizliyinin təmin olunsun. Yəni həm də ki əlbəttə ki bu çətin dövrdə o ehtiyacı qana ehtiyacı olan insanlara yenə yəni deyirəm zərirə qədər də bir köməkçi olsun tamamilə əraziyan bu mənimlə gəlir ki koronavirusla mübarizə tədbirləri ə, Azərbaycan cəmiyyəti ə, biz xalq olaraq ümumiyyətlə canı yanan isti insanlara bir də bizim problemlərinə bigyana yanaşan insanlar deyilib, bu vəzifədən irəli gələn Doğru. şey deyil, insani dəyərlərdir və bu insani dəyərlər çox şükürlər olsun ki, bizim xalqımızda hər zaman olub və bundan sonra da olacaq. Həm də ki, bu bir nümunədir. Doğrudur. Könül xanım, ağır çətin sınaqda deyir, dostlar günnə tanınlar. Yəni dostların dar gündə tanınmasıdır. Aksiyalardan söz düşmüşkən, e, sual verənlər var. Könül xanım, operativ gərergahınızın çarığın mərkəzləri Gün ərzində nə qədər işləyir? Tamaşaçı sualıdır. Gün ərzində belə deyək, bizdə 2 nömrədir. Həm mobil Bəli. nömrə var, həm də ki iş ə, telefonu fəaliyyət göstərir. İş, iş telefonu saat 9-dan 6-ya kimi Hı -hı. fəaliyyət göstərir. Mobil telefon isə 24 saat açıqdır. Yəni istədiyiniz vaxt ora müraciət edə bilərsiniz və isteyəninizi bildirə bilərsiniz. Yalnız Nizami rayon sakinləri müraciət etməlidir ki, o. Yəni ümumiyyətlə ehtiyacı olan bilirsiniz necədir. Var? Bax, mən açıq deyim sizə, bizə əlbəttə ki mən hal-hazırda Nizami rayonuna köçmüşəm çünki e, baxmayaraq ki mən 24 saylı e, dairəni təmsil edirəm 24 saylı dairədə mənim e, 45 minə yaxın seçicim e, var Hı. amma ümumiyyətlə Nizami rayonu 200 minlərdən çox insanın e, yaşadığı, yaşadığı bir böyük bir rayondur e, e, bizə başqa rayonlardan da müraciətlər daxil olur baxırıq, qiymətləndiririk. Əgər həqiqətən ehtiyacı olan insanlardsa, biz çalışırıq onlara da kömək eləyək. Yəni bir məhdudiyyət qoymuruq. Sadəcə olaraq ə, belə deyək də, öz seçicilərim qarşısında mənim bir böyük bir məsuliyyətim var və əlbəttə digər rayon ə, millət vəkilləri də mən ə, görürük, biz, biz biz də siz də ə, ki, onlar da kifayət qədər aktivdirlər. Də Hər də. öz dairəsində aktiv olmalıdır. Yəni biz ə, belə deyək, öz qüvvəmizi bir hissəyə yönəltsek, orada daha aktiv olsaq, bu əli. əlbəttə hamı şamil olunur. Onda biz çox gözəl bir nəticə əldə edə bilərik. Amma biz bir qüvvəmizi çox belə deyək də, hissəyə bölməli olsak, onda bizə biraz deyim də, belə deyək də, çətin olacaq. Amma yenə də mən etiraz etmirəm. Yəni kim zəni vurursa, biz bütün müraciətlərə baxırıq. Elə bir müraciət yoxdur ki, ona baxılmır. Əgər kiməsə geri dönmürüksə, ə bu deməkdir ki, biz maraqlanmışıq, yəqin ki, o insan uyğun deyil, belə deyək də, bizim o tələblərə uyğun deyil. Yəqin ki, o siyahıda daha ehtiyacı olan insanların sayı çoxdur. Çünki bizim də bir belə deyək, bir məhdudiyyətlə, bəli, məhdudiyyət, bir, və bəli və məhdudiyyətlərimiz bəli var. var. Yəni bizim də qüvvəmiz sonsuz deyil. Ona görə biz burada nisbi bir yanaşma, ən çox ehtiyacı olan insanlara mütel şəklində kömək yeri yəni, yəni, dərədən yerindən bəli aslı olmayaraq biz köməklik göstərməyə çalışırıq. Könüllülərdən və... danışdınız. Könüllərlə işi necə qurumusunuz? Könüllərlə işi ə, çox ə, belə deyək, səmərəli şəkildə qurmuşuq. Sağ olsunlar. Mən onlara buradan üzümü tutub minnətdarlığımı bildirirəm. Həqiqətən, könüllülər də hal-hazırda deyərdim ki, çox böyük risk qrupundadır. Bəli. Biz bilirsiniz, həkimlərimizi, polislərimizi və ə, ə, hətta sizləri belə ə, gündəlik çalışırsınız. Əziyyət çəkirsiniz e, insanlarımıza göre, bizlere göre. Yəni bu insanlar ə, evdə qal çağırışına təəssüflər olsun ki, tam onlara riayət edə bilmirlər, amma ə, onlar bizə xidmət eləyirlər, xidmət edirlər insanlara ki, daha böyük kütlə evdə qalsın və tez bir ə, zamanda biz bu bəladan qurta, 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 qurtulaq. Və könüllülərin əməyi olmasa, mən onu deyə bilərəm ki, biz heç bir şəkildə öz işimizi qura bilmərik. Nizami rayonunda Nizami rayon könüllüləri, adi sakinlər, mən deyərdim. Biz ə çağırış sistemini yaradanda könüllülərə müraciət, müraciət etmişdik və Nizami rayon sakinlərinə də müraciət etmişdik ki, kim könüllü olaraq ə, bizim belə deyək, işimizə, işimizə dəstək vermək istəyirsə. Buyurun, müraciət eləyin və inanırsınız ki, onlarla insan müraciət etmişdi və bu gündə onlarla Nizami rayon sakinləri aktiv şəkildə ərzaq paylarının daşınmasında, ə. çatdırılmasında və ya yenə qeyd edirəm, ə, müxtəlif ə, proseslərdə bizə dəstək olu bizlə birlikdə bir yerdə çalışırlar. Onlar da özlərini təhlükəyə atırlar. Bacardığımız qədər yenə də biz onların təhlükəsizliyini təmin etməyə çalışırıq. E, amma e, onlar olmasa biz bu işi təşkil edə bilmərik. Və ne? mən e, bir aksiyamızadadır bu gün artıq e, biz onu elan etdik. Ona da toxunmaq istərdim. E, ehtiyacı olanlara öz payından pay ver aksiyası. E, bu bildiyiniz kimi son günlər sosial şəbəkələrdə Bu mövzu çox aktuallaşmışdır və indi də aktualdır. Müxtəlif Azərbaycanın gözəl quşələrində market sahibləri tərəfindən belə bir açırə sürülmüşdür. Ehtiyacı olan insanlara yardım etmək məqsədi ilə bir market daxilində güşə ayrılır və imkanı olan insan özü üçün bazarlığı eləyəndə bir kiçik bir pay alır, ehtiyacı olan insan üçün də həmin güşəyə yerləşdirir. Və bu fikirdən qaynaqlanaraq biz də düşündük ki, nəyə niyə ki biz bunu Nizami rayonunda da tətbiq etməyək və artıq bir neçə gün ərzində çox operativ şəkildə biz Nizami rayonunda mövcud olan şəbəkələrlə, marketlərlə, məhəllə marketləri ilə, böyük marketlərlə danışığa keçdik və burada da könüllülərin Nizami rayon aktivlərinin çox böyük rolu oldu. Və artıq bu gün üçün ondan çox marketlə danışıq razılığa gəlmişdi daha doğrusu və həmin marketlərdə bir güşə ayrılıb ehtiyacı olana öz payından pay ver güşəsidir. İlkin bazarlığı o güşə üçün biz özümüz etmişik oran ə, lazımı ərzaq məhsulları ilə təmin etmişik və əlbəttə ki, estafetə ötürmüşük ə, imkanı olan insanlara. O marketi Yai. daxil olanda sizdən xahiş edirəm yenə də müraciət edirəm ə, imkanlı olan insanlara ə, o yeri boş qoymayasınız bu uzun bir müddətli sürəc deyil. Bəli, sürəc deyil. Bu qısa bir zamandır və bu qısa bir zamanda bizim hamımızın, bir-birimizin dəstəyinə çox böyük ehtiyacımız var. Ona görə inanırsınız ki, orada gözü olan insanların sayı, ehtiyacı olan insanların sayı çoxdur. Siz də bizə dəstək olus və onu da qeyd edim ki, mən bu gün də öz sosial şəbəkələrdən bu məlumatı yerləşdirdik. Marketlərin ünvanları, adları qeyd olundu və bu siyahı əlavə olunacaq və mütləq şəkildə səhifəni izləyiniz. Yəni marketlər ə, siyahımıza əlavə olunduqca biz marketlərin adlarını və ə, ünvanlarını açıqlayacağıq ki, əlbəttə ki, bu ə, ilk öncə ə, hətta mən onu dairəyə də yenə deyirəm bölmürəm. Bu Nizami rayonu bütünlüklə ə, insanları üçün nəzərdə tutulub, amma əlbəttə kimsə onu oxuyub kənərdən gəlib ordan bir götürmək istəsə, Hı -hı. heç kimin ona bir etirazı olmayacaq. Sadəcə olaraq məhəllə insanları, ə, o ətrafda yaşayan insanlar ə, hər ailə bundan ə, həftədə bir dəfə şəxsiyyət vəsiqəsini təqdim, təqdim etməklə, etməklə də, götürəcək, çünki bilə. onu başqa cür belə deyək də ə, o da qeydiyyatla aparılmalıdır ki, ədəbə qeydiyyat, qeydiyyat aparılacaq həftədən bir dəfə, yəni bunu artıq biz market sahiblərlə danışmışıq. Həli. Allah bacardı qədər onlar da çalışacaqlar. Ə, bu işə töhfə versinlər və bizə yardım olsunlar. Ekilxan, bu ə, aksiyalar gözəldir, təbliğatı da gözəldir. Bu həmrəylik nümunəsidir, dostluq nümunəsidir. Mənə elə gəlir ki, bu doğrudan da təqdirə layiq addımdır və tək Azərbaycan da deyil, digər bizim qardaş ölkələrdə də var. Ə, nəinki millət vəkilləri, sahibkarlar, Hı. böyük sənət adamları, yazarların hamısı Hı. bu aksiyalarda iştirak eləyir. Biz də bir az e, xalq olaraq daha çox ümidisini deputatlardan edirik. Mən bunun əleyhinəyəm. Mən düşünürəm ki, hər deputat sahibkar deyil. Bəli. E, və onların içində gənclər var, yeni seçilənlər var. E, bir az dövlətçilik təcrübəsi az olanlarımız var ki, zamanla inşallah onlar da ən yüksək səviyyədə xalqa və seçicilərə etimad göstərərək onların o sevgilərini, e, inanclarını doğruldacaqlar. E, sizə görülən işlərin reklama ehtiyacı varmı məsələn? E, bu nə qədər düzdür? Biz deyirik ki, sağ əlin verdiyini sol əl bilməz. Aksiyalardan getmirsə. Məsələn, e, bu qısa bir sürəçdə bir-birimizə yardım ediriksə, dostluğumuzu, həmrəyliyimizi, can yanğısını göstəririksə, bu sosial şəbəkələrdən reklam olunmasını necə dəyərləndirirsiniz? Ha, bax, ə, baxız, çox gözəl bir ümumi məsələyə toxunduq həqiqətən və ə, son günlər sosial şəbəkələrdə kifayət qədər aktiv şəkildə Bəli. müzakirə olunan bir mövzudur. Ə, mən öz adımdan danışa bilərəm, ümumi əlbəttə fikri bildirə bilərəm. Mən də paylaşım edirəm. Bəli. Ə, amma bu paylaşımı edərkən ə, müəyyən bir sərhəd var. Çalışıram ki, tamamilə keçməyim ə həssas məqamlar hədsiz dərəcədə çoxdur. İnsanların ümumiyyətlə ə, hissiyyatı ilə oynamaq doğru deyil, Bəli. düzgün deyil və bunları biz mütləq şəkildə nəzərə almağa çalışırıq. Amma ə, biz ə, millət vəkilləri ə, paylaşım etməliyik. Bəli. Bu bizim işimizin, ə, deyərdim ki, əsas səbəbidir. Çünki insanlar hal-hazırda sosial şəbəkələrdə aktivdirlər. Bəli. İnsanlar hətta deyərdim, kütləvi informasiya vasitələrindən çox sosial şəbəkələri izləyirlər. Sosial media deyək. Bəli, ki, sosial bəli. media belədir. Sosial ə, media daha çox yönəlikdirlər. Bəli. Və ə, mən ə, belə deyim, o köməyi edirəm, ə, mən yerləşdirirəm. Birincisi, bunu digər etməyəndə görür. Bəli. Və hardasa ə, bir növ bu ötürücü xarakter daşıyır və domino effekti. Bəli. Yəni biri başlayır, digəri də görür və bundan davam nəticə edir. çıxarır və davam eləyir. Çox gözəl. Hı -hı. Mən özüm də qeyd etdim ki, biz ehtiyacı olanlara öz payından pay verim. Mən ə, bu aksiyanı necə start verdim? Məs sosial şəbəkədə oxuduğum, gördüyüm ə, bir rayonda ə, belə deyək, bu aksiyaya start verən kiçik bir market sahibindən. Hə. Onunla üzləşəndən sonra, yəni o xəbəri, o məlumatı oxuduqdan sonra mən dedim, "Çox gözəl təşəbbüsdür ki, çox, hə. çox gözəl ideyadır. Nəyə görə bunu mən də etməyim?" Yəni o onu paylaşmasa idi, mən onu reallaşeda bilməyəcəktim. Bəlkə də edəcəktim. Adi bir bəs, bəsit bir ideyadır belə baxanda, amma ə, o mənim üçün bir ə, belə deyək, təkan oldu. Hı. O baxımdan ə, mən düşünürəm biz bu kimi yanaşsaq məsələyə, bəl, onun bacibdir, bəli, onun yayımlanması vacibdir, mütləqdir və həqiqətən də ə, insanlarımıza da ə, belə dəstək vermiş olacağıq. Həm də dəstəkdə, həm də o dəstək görən insanların özü üçün bir stimuldur ki, məni düşünə doğru oldu, doğrudur, doğrudur. və insanlar var. yazırlar, insanlar bölüşürlər onlar görürlər ki, məsələn biz kimlərə ərzaq yardım edirik. E, komentlər gəlir, e, müraciətlər daxil olur ki, bax sizə halay etdiniz. Mümkünsə mənə də edə bilərsiniz. Mənim vəziyyətim ağırdır. Bəli, bəl, biz həqiqətən maraqlanırıq, görə vəziyyət ağ, bəli, mütləq araşdırırıq. Vəziyyəti ağırdırsa, çalışırıq ki, onun müraciətini biz cavabsız qoymayaq. Bu baxımdan bu sistem bu şəkildə ə, əgər işləyirsə, ə, çalışsa, ə, çox gözəl. Mən buna çox müsbət yanaşıram paylaşım etmək də lazımdır, bölüşmək də lazımdır və təklik. Amma bəlli bir sərhəddə gəlir. Bəli, əlbəttə ki, onu deyirəm. Bunun da bir sərhəddi var. Bu aşırı hal almamalıdır. Bu insan hissiyatına toxunmamalıdır və bu müəyyən bir çərçivədə baş verməlidir. Belə. Çox təşəkkür edirəm. Çox maraqlı həmsöbhətsiniz. Mən sizinlə ilk dəfədir də görüşdüm ol, və çox məmnunam və verilişimiz sona yaxınlaşır, amma mən istərdim ki, evdə qalaq. Necə sağlam qalaq sualına cavab verəsiniz və tövsiyələrinizi eşidək. Bəli, son günlər bizim hamımızın ə, səsləndirdiyi evdə qal belədiyə şuarına insanlarımıza bir daha çağırış eləyirəm. Ən bəsit gigiyenik qaydalara riayət etməliyik. Əllərimizi yuyulayıq. Əgər ə, ehtiyac varsa kölə çıxmalıyıq. Əgər yox, ehtiyac yoxdursa, sırf darıxırıq deyə Bəli. indiki müddətdə bu karantin dövründə kölə çıxmanızdan mən də məsləhət görmürəm. Bəli, insanlar insanlara çətindir. Biz də başa düşürük. Mən bir çıxışımda da qeyd etdim ki, heç istəməzdim elə bir an gəlsin ki, o bəla sizin qapınızı döyəndə siz deyərdiniz ki, kaş quru çörəyi yeyəydim, kaş qaydalara riayət edərdim, amma o bəla məni tapmaya idi. Yəni biz qısa bir zamanda buna riayət etməliyik, bir az səbirli olmalıyıq, təmkinli olmalıyıq. E, yenə deyirəm, imkanlı insanlardan e, imkansızlara yardım e, uzatmağı əli uzatmağı xahiş eləyirəm. Yəni bu qaydalara, karantin qaydalarına riayət etməklə e, biz bu bəladan qurtaracağıq. Bunun bir sonu var. Özünüz də görürsüz dünya dövlətlərinə də e, belə deyək, əgər baxırsınız, maraqlanırsınızsa, e, artıq Çində e, bu virus e, sona çatıb. Türkiyədə Türkiyə özündə bəlkə də özündə rəqəmlər şüküdlər olan ki, yeni ümməyə doğru gedir və bu deməkdir ki, ə, bunun müsbət, pozitiv bir son sonluğu var. Sadəcə olaraq bu gün biz hamımız həmrəy olmalıyıq. Bir daha qeyd eləyirəm, həmrəylik, birlik ə, və məsuliyyət bizim həqiqətən yeganə qurtuluş yolumuzdur. Bu qədər. Çox sağ olun, məsəcan sağ sağlam arzular diləyirəm. Təşəkkür və edirəm və ki, bu gözəl bu nikvin notlarla da davam eləyəsiniz. Uğurlarınızı eşidək, necə ki eşidirik, hər zaman eşitməmişik. Həm deputat olmamışdan əvvəl, həmin inanıram ki, bundan sonraki fəaliyyətinizə, uğurlarınızı bizlə, APTV tamaşaçıları ilə mütəmadi olaraq bölüşəcəksiniz. Gəldiyiniz üçün bir daha təşəkkür eləyirəm. Bizimlə həmrəy olduğunuz üçün təşəkkür eləyirəm və tamaşaçıların diqqətinin çatdırım ki, A Parallel verilişinin bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı Könül Nurullayeva idi. Salamat qalın.